Və hakimiyyət bundan çox narahatdır ki, onu tənqid edənlər olmasın, bu ailə hakimiyyəti mümkün qədər çox davam eləsin və gələcəkdə də hakimiyyəti ailə içindən kiməsə ötürsünlər. Və bunların bu planına kim mani ola bilər? Müxalifətçilər, tənqidçilər, ictimai fəallar, bunların qara əməllərini ifşa edənlər, korrupsiya əməllərini ifşa edənlər, cinayətlərini ifşa edənlər və belə addımlarla bax bu cür insanları susturmaq, həm də cəmiyyəti qorxutmaq istəyirlər. Bu aydın məsələdir. İlham Əliyev hələ o dərəcədə nə cəmiyyətdən, nə beynəlxalq aləmdən baskını görmür ki, geri addım atsın. Bəziləri düşünürlər ki, İlham Əliyev nə qərar veribsə, heç kəs onu geri addım atmağa məcbur edə bilməz. Səhvdir, yalandır, dəfələrlə belə olubdur və bu dəfə də belə olacaq. Mən inanıram, Qubad bəy də digər siyasi məhbusları, o cümlədən Nazim bəy Dəmirlini və digər tanınmış və olsun tanınmamış siyasi məhbusları azad etməyə məcbur olacaq. Amma görünür hələ bugün çox tezdir. İlham Əliyev dediyim kimi o baskını görmür və o bir faşist hakimiyyəti var. Faktik olaraq faşist hakimiyyəti var. Bax, bu günlərdə biz cəbhənin üzvü Mehman Həbibova qarşı edilən dəhşətli cinayəti gördük. Adamı necə döyüblər. Cinayətkar yoxdur, məsuliyyətə cəlb olunan yoxdur. Bax, bunlar nədir? Ölkədə faşizm yoxdur, bən nədir? Bu, nə qədər insanlara işgəncə vermək olar? İnsanları rahatça şərif həbsə atmaq olar, evdən uğurlamaq olar. Adamları gəlib evindən aparlar. Əmrah Təhməzov var, siyasi fəal, həbsdən təzəcə çıxır, inzibati həbsdən. O gəlib heç kəm, Facebookda paylaşıb ki, onu necə haqsız olaraq, qanunsuz tutublar və orada saxlama şəraitindən bağlı paylaşımlar ediblər. Gəlib evinin qapısını sındırlar. Adam bir təhər hasardan tullanıb qaçıb, yenidən tutub atmaq istəyirlər. Yəni, bu nümunələri ona görə deyirəm ki, heç bir şişirtmə olmadan, mübaliğə olmadan, təşbih olmadan Azərbaycanda faşizm rejimi var. Kimlərsə o keçən əsrin 30-cu illərindəki faşizmlə, Almaniyada mövcud olmuş faşizmlə paralel apara bilər və bunun belə olmadığını deyə bilər. Biz illəri fərqini görməliyik. Üstündən təxminən 80 il keçibdir. Ona görə 80-90 il keçibdir. Bu dövrün daha dəhşətli faşizmidir, nəinki o vaxt. Burada Azərbaycanda bu dəqiqə haqqı deyən insanlar, hüquqlarını tələb edən insanlar o faşizm Almaniyasında yəhudilərin təqib edildiyi kimi təqib olunurlar və bu insanların da qorunmaq üçün heç bir hüquqi imkanları yoxdur. Heç bir dövlət orqanı, strukturu bu insanların hüquqlarını müdafiə edilmir, təmin edilmir, onlara arxada çıxmır. Bir zalim hakimiyyət var, qanunsuz, qeyri-legitim, korrupsioner, uğru cinayətkar və onun diktaturası hökm sürür. Amma mən çox ümidliyəm, çox ümidliyəm. Hətta bizim bəzilərimiz də bundan sonra həbs eləsələr, öldürə də bilərlər, hərçənd ki, bu çox realdır bu hakimiyyətdən gözləmək olar. Amma tam qətiyyətlə deyirəm, olsun ki, bu sözləri əvvəllər də demişik, bu prosesin sonuna gəlmişik. Bir az da zaman ala bilər, dünya dəyişəcək, bir mənalı şəkildə dəyişəcək və Azərbaycanda bu qədər özbaşınalıqlar etmiş, cinayətlər etmiş insanlar, yəni bax bu özbaşınalıqları, qanunsuzluqları sifariş vermiş adamlar və icra etmiş adamlar hamısı qanun qarşısında cavab verəcək. Buna adım kimi əminəm. Zaman məsələsi mütləq olacaq. Bax, heç kəs düşünməsin ki, yox da elə bunu həmişə deyirlər, bu da gəlib gör neçə əldə oturub hakimiyyətə davam edir. Odur, baxın, Dağlıq Qarabağ separatçıları da rahatça oturmuşlar, prezident seçirlər, baş nazir dəyişirlər, prokuror dəyişirlər. Amma indi hamısı qolları qandallı sintaq təcrübəxanasındadırlar. İndi də bax, bizim bu qanun pozanlar, cinayət törədən məmurlar, sifariş verənlər də özlərini bax, 2-3 il bundan qabaq qondarma rejimin rəhbərləri kimi aparırlar. Onlar da o vaxt göylə gedirdilər. Həmin aqibət onlar da gözləyəcək. Bu dəfə onlar üçün çox ədalətli bir məhkəmə qurulacaq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.